Siz dedim Azerbaycan'ı, Azerbaycan'daki olan hadiseleri bilmiyorsunuz. Orada bağımsızlık savaşı var. Dedi ki şu resme bakın. Biz Gorbaçov'un büyük bir resmini asmıştık. Ağzından kanlar akıyordu. Ve o yaşta anlayacak durumda değildi ki iki Almanya'ya birleştiren Gorbaçov Almanya'da bir pop yıldızı gibi sevilen bir insandı. Biz bunun farkında değildik. Maalesef o 22 yaşındaki gençlerin farkında olmadığı meseleyi halen ne Türkiye farkındadır ne de Azerbaycan farkındadır. Avrupa deyince, Amerika deyince biz burada bütün arkadaşlarımızı dinledik. Herkes anlatıyor, Karabağ bizimdir, işte Ermenistan şunu istiyor. Bunların hepsi boş laflar. Ermenistan elbette ki denizden denize bir Ermenistan istiyor. Ermenistan elbette ki Türkiye'nin yarısını istiyor. Azerbaycan'ın bir devlet olmasını istemiyor. Peki Amerika, Rusya, diğer ülkeler, Almanya gerçekten biz bu kadar gelip orada dertlerimizi, milletvekillerimiz gidiyor, politikacılarımız gidiyor, anlatıyorlar, anlıyorlar mı? Hürmetli Forum iştirakçıları, ayın 24'ünde biz Büyük Emrefez Elçi ve Erdem'i ziyaret edildik. Hemen gün paradım, önceki paradım, meşkler yerildi, teyareler ve teyatların ses gelirdi. Çıkışlara çok eşitilmirdi. Ben orada bir çıkış edildim. Dedim ki, Ebu Fez Elçi Bey için Azerbaycan ordusunun teyaresinin sesi, helikopterinin sesi, tankının sesi ve askerinin ayak sesleri burada olan çıkışlardan daha azizdi. Elbette ki, o sesler inşallah ki Şuşa'dan gelende, Xan kendinden gelende, Karabağ'dan gelende hamımıza daha değerli olur. Dünen de hemen parada çıkmışlardık. Ve hemen parada Kabile'nin Azerbaycan Respublikası'nın prezidenti Ali Başkomandan İlham Aliyev'in de çıkmışlardık. Parada bana fəxr edin şahsen ben. Burada deyilen tənqidi fikirlere hürmetle yanaşan her bir fikir ama tənqidi fikirlere koşuldu. Ama prezident ve Ali Başkomandan'ın çıkışı eşliğinde bir daha növbəti de tekrar meclis oldu. Bizim böyük liralarımızın en ciddi membelerinden köklerinin bir daha ne olduğunu emin oldu. Ordu günü, ordunun 100 bildiği günü, askeri generalın zabiti gittiği günde o akıcı müsavat hakimiyetinin devlet çevirişinden damıştı. Ve bizim topraklarımızın işgalını Ermenileri yok, Ahacı Müsavat hakimiyyətinin üzerine koydu. Bu devlet çevirmişi ne devlet çevirmişi? Eğer söhbət mütəllim olun. İstəyirlər deyir ki Allah-u Teala heç bir taliyyə kesik dövrünü deyiləməsin. Kesik dövrünü söz düşünmənə bir qədər çətindir. Ancaq ben de teşekkür edirəm dəvət olunduğuma görə, çıxış edənə görə, çalışaraq deyilir həm mərzular ətrafında, həm də öz sözümü deyil. Ümumiyyətlə, elə istəyirdim Sabir Bəyə öz sözündən başlayaq. Sabir Bəyə deyirdi 88-ci ildə biz 1 milyon orada meydanlarda vardır, indi bu zala toplaşmışıq. Bunun səbəbi nədir? Bunun səbəbi ondan ibarətdir ki, o zaman 1 milyon insanın, milyon yarım dedi, xarakteri vardır. Millətimizin xarakteri vardır. Bax, Meraq Sovet sistemindən çıxmışdı, tam özünün millət kimi adın bir deyirdi. Qarabağdan ötürəmiş şəhid olmağa hazır idi. Vətən deyirdi, Azərbaycan deyirdi, birlik deyirdi, müstəqillik deyirdi. Amma milli birliyimiz yox da. İndi burada bizim günahımız nədir? Niyə görə biz o etibarı, inamı itirmişik ki, bizə inanmırlar? Bu yaxınlarda mən demişim ki, oğlumla Afrin döyüşündə çıxırımı hazıran parti sədrlərindən biri professorada qoymuşdur, dərk eləmir ki, Afrin bugünkü Qarabağ cəhəsidir. Deyir, sən Qarabağda gəl hələ vuruş, sən xəyanətkarsan, sən satmışsan Qarabağı və s. Mən ne edeyim? Və o professor parti sədrini mağrı qoyub, yüzlərlə insanda söyüb. O bilirdim ki, mən alim atası olan bacoğum körünü gelib şəhid olub. O bilirdim ki, mən gecəm gündüzüm olmayıb Qarabağdan ötürü, Cəbrayılda, Ağlanda, Şuşada və s. Amma söyür, mən ona cavab verməyə davranıyorum, çünki o haqlıdır. Onun kimi insanlar haqlıdır. Biz artıq, deyəsən, xalqımızın ya yadından çıxmışıq, ya bizə inanmırlar.
Bəs nə edirik ki, o inamı qaytaraq? Qudrət bəy xatırladı bu yaxınlarda deməli, ATƏT nümayəndələri ilə görüşlər, 20-dən artıq dövlətin nümayəndələri, Amerika, Rusiya və Fransa, onlar da orada idi. Deyirəm ki, müraciət edirəm. Əgər Azərbaycanlılar, Azərbaycan Respublikası gedib Ermənistanın torpaqlarını işğalləsək, siz bir il dözərdiniz, dözməzdiniz. Heç vaxt dözməzdiniz. Çünki vaxtilə Rusiya bütün türk müsəlman dünyasının göbəyində öz anklavı Ermənistan dövlətini yaradır, erməniləri gətirir, məsumlaşdırır, indi Qarabağda yaradır. Siz Ermənistana potensial olaraq Türkiyə, türk və müsəlmanın səsində anklav kimi baxırsınız. Öncə, bəh, korpus, nə deyirsiniz, deyin. Məsələ nədən ibarətdir? Deyir ki, millətlərin öz hüququ müdafiə hüququ ilə toqquşur ərazi bütövlüyü məsələsi. Mən onu da xatırlatdım. 1975-ci ildə ATƏM yaradanma zaman onun birinci baş statusu ikinci dünya müharibəsindən sonra sərhədlərin toxunmazlığı, dəyişməzliyi. Deyirlər, axı SDR-i yoxdur. Deyirəm, SDR-i yoxdur. Bütün BMT dövlətlərinə məcburi beynəlxalq hüquq var. Sierra Leone haqqında beynəlxalq məhkəmənin qərarında yazır ki, federasiyada yaşamış və müstəmləkədə yaşamış xanların inzibati sərhədləri, onlar müstəqil olduqdan sonra onların siyasi sərhədləri olur. Və Azərbaycan Respublikası da SSR-in daxilindəki sərhədləri Qarabağ daxilində martın ikisində BMT daxil olan zaman bizim siyasi sərhədlərimiz olur, dövlət sərhədlərimiz olur. Burada hansı özlü müqəddəratına getmək olar? Deyirlər ki, ermənilər qədindən orada yaşayır. Misal, Ermənistanda, Qarabağda yaşayırlar. Deyirlər, yaşayırlarsa niyə 150 illik bunlar heykəl qoyurdular? İrandan, Türkiyədən götürüb gəlib, yığıb bura 150 heykəli qoyurlar. Sonra bir başqa da sual doğurur burada. Əgər qədindən bunlar yaşayırsa, bəlkə bizimlə ermənilər arasında müharibə olub, bunlar qasıb gedirlər. Haçan müharibə olub, haçan biz erməniləri məzul edib, şüqqəsib bizim torbaqlar. Haçan yaşayırlar bunlar? Və niyə qırdan qaçmışdı Türkiyə, İrana təzədən qaytardı geri? Balkandan gediblər, nə bilim, mən vurub qaytarıblar Suriyaya, nə bilim, mən Dəzəfərat arasında Mesopotamiya, belə şirincisində qaytarım Balkana təzədən özü Ermənistanlıdır. Və deyirlər Roma hüququnda, Romada var ki, Romanın hətta qovab olub Ermənistan çağırır. Qaytarın şirincə və Azərbaycanda qorunmayın baxın. Siz bilirsiniz ki, Alman, dedim, 1838-ci ildə Rusiyanın müqəddəs sinodu qərar verir, və deməli, bizim Alman kilisəsini tabi eləyir Ermənilər kilisəsinə. Ləğv eləyir ümumiyyətlə bizim ki. O deməkdir ki, burada Ermənilər yaşayır, bizim Alman xalqımız yaşamayır. Ona görə mən bir məsələni də demək istəyirəm, Qüdrət bəy Allah şahidir. Yəni, burada elə ola bilər ki, populizya burada deyirəm, orada yox. Milli Məclisdə birinci məsələdən elə Sabir bəyə əvəz edərək deyirəm. Bir millətin ki, elitası özünün dövlət dilini bilməyir və o dildə danışmıyor, hətta nifrət edir. Və milli təfəkkür olmayan, o hamısı milli problemi və yaxud Qarabağ məsələyi deyə bilər. Mən milli məsələ demişəm. Bu nə deməkdir? Mən də oturub burada birinci müabirim var. Rus dilli olub, öyrənib o vaxtda deyir də, təfəkkürü də öz dilimizdə var. Əsas təfəkkür bu insanlardan biz nə gözləyir? Gözəl tarixçilərin çıxışı oldu. Mən burada Qarabağ döyüşçülərini görürəm. İlyas bəy, burada da Şakir bəy görürəm, Akif bəy görürəm. Xahiş edirəm Qarabağ döyüşçülərini dursun ayaq üstə. Zavda döyüşçülər varsa. Dediyim adı Səfər bəy görürəm dursunlar. Qarabağ rəhmət edirəm. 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 Qarabağ rəhmət edirəm.